Salam dostlar, ben Bahadur. Demə-demə web layihəsi ilə qarşınızdayam. Bugün sizə Azərbaycanda internetdən pul qazanmağın yolları barədə danışacağım. İnternetdən pul qazanmağın ən yaxşı yollarından biri websaytlar üzərindən pul qazanmaqdır. Websaytları isə bir qədər araşdırma aparsanız özünüz də hazırlaya bilərsiniz. Website yaratmaq üçün sizə lazım olan ilk vasitə domain adıdır. Az uzantılı domain adını almaq üçün online.az saytına daxil olun. Axtarış yerini almaq istədiyiniz adı yazıb axtarın. Axtardığınız adın qarşısında boşdur yazılıbsa, domaini sifariş edə bilərsiniz. .com, .net, .biz və s. domain adlarını almaq üçün bir çox xarici saytlar var. Domain uzantısından asılı olaraq müxtəlif qiymətlər var. Domain aldıqdan sonra sizə lazım olan hosting paketini seçməkdir. Hosting paketi sizin gələcəkdə daxil etdiyiniz məlumatları yığacaq bazadır. Domain və hosting sifariş etdikdən sonra YouTube-da web saytı yaratmaq yazıb axtarırsınız. Yüzlərlə nəticə çıxır. Mən sizə WordPress üzərindən sayt yıxmağı məsləhət görürəm. Yox, əgər bu işlər sizə yorucu gəlirsə, proqramçı ilə razılaşıb saytı ona hazırlada bilərsiniz. Ancaq sizə məsləhətim budur ki, proqramçıya dizayn barədə çox tapşırıqlar verməyin. Web saytınız hazır olduqdan sonra istifadəçilərin sayını çoxaltdıqca siz reklam verən şirkətlərlə razılığa gəlib onların reklamlarını yayımlaya bilərsiniz. Bundan əlavə siz tıklama reklamını da sayta qoyub pul qazana bilərsiniz. İnternetdən pul qazanmağın digər yollarından biri də YouTube vasitəsilə pul qazanmaqdır. Azərbaycanda bu sahə inkişaf mərhələsindədir. Məlumat üçün deyim ki, xarici ölkələrdə aylıq 100 min dollardan çox pul qazanan YouTube kanalları mövcuddur. YouTube-da kanal yaradın, kanalın ayarlarına daxil olun və pul qazanmağı aktiv edin. Burada görürsünüz ki, kanal pul qazanmaq üçün aktiv deyil. Pul qazanmağı aktiv hala gətirmək üçün videonu diqqətlə izləyin. Pul qazanmağı aktiv etdikdən sonra sizə məxsus olan videoları yükləyib pul qazanmağa başlayırsınız. Bunu bilmək lazımdır ki, başqalarına aid olan videonu öz kanalınıza yükləsəniz, YouTube sizin kanalı bir dəfəlik bağlaya bilər. Siz pul qazanmağı aktiv etdikdən sonra YouTube sizin videolarınızın üzərində reklam çıxarmağa başlayır və reklamdan gələn gəlirin %67-sini sizə verir. YouTube-dan qazandığınız pulları necə əldə edəcəyiniz haqda düşünürsünüzsə, bu da asandır. Bunun üçün kanalınızı bir AdSense hesabına bağlamaq lazımdır. Daha ətraflı məlumat almaq üçün Google-da YouTube kanalını AdSense hesabına bağlanmaq yazıb axtarın. Bu barədə yüzlərlə məlumat çıxacaq.
İnternetdən pul qazanmağın ən yaxşı yollarından biri də sosial media hesabları satmaqdır. Sosial media hesabları satmaq internet üzərindən pul qazanmağın ən yaxşı yollarından biridir. Azərbaycanda ən çox istifadəçisi olan sosial şəbəkələr Facebook və Instagram olduğu üçün bu sosial şəbəkələrdə səhifələr yaratmağınız daha münasibdir. Sosial şəbəkədə səhifə yaradın, onu minlərcə insana bəyəndirin. Bundan sonra website sahiblərinə təklif edin. Məlumat üçün deyim ki, 30-40 min bəyənməsi olan normal səhifələr 500-700 manat civarında satılır. Gələn videolarımızın birində sosial şəbəkədə bəyənmə artırmağın yolları barədə söhbət açacağım. Bugünlük bu qədər. Gələn həftə başqa məlumatlarla görüşünüzə gələcəm. Salamat qalın.